Həsənov Adəm, Məhəmməsən oğlu, Azqabı rayonu Gilan Serikində işləyirəm. Mən Azqabı rayonu Püsküvə Serikində işləyirdim. Mən ailəliyəm, 3 dəyə körpə uşağım var, 2 qızım var, 1 oğlum var, 2 qızımın biri xəstədir, 1 qızım xəstədir, əlirdir, 1-ci qrupdir. Mən 2017-ci avqustun 18-ci mən uşağımı pirinsu tutdu, xəstəlik tutdu. Mən götürüm apardım Bakı şəhərinə xəstəxanaya, mən zavodda deyənmədim, təzir getirmək deyənmədim. Mən Bakı şəhərindən qayıtdım, gəldim. Mən xəstə uşağımın kağıdını götürüm apardım xəstəxanaya. Getdim zavoda girəndə məni axıranda içəri buraxmadılar. Dedi, Ağazadə Azər müəllim səni içəri buraxmır. Dedi, gözlədim orada, mən zəng elədim Ağazadə Azər müəllimə. Ağazadə Azər müəllim orada Abdülkadirdi. Bir saatdan sonra gəldi, mənə çağırdı kabinetə, getdim otağına, mənə dedi, niyə qalmışsan? Niyə qalmışsan? Mən dedim ki, mənim uşağım pirus tutdu, mən deyənmədim, bağışla üzr istəyirəm, mən deyənmədim. Mənə dedi ki, ərzə yaz, yazmasın ərzə, səni işdən çıxardacaq, mənə hədələdi, mənə təzi göstərdi. Mən peşman yazdım ərzəmi, mən çox yalvardım, dedi ki, mümkündür, ged buradan. Mən də peşman qayıtdım, gəldim edə, qaynətəmlə qaynətəm, 70 yaş, 80 yaşlı, getdi də zavoda. Xaric elədi Azər müəllim ki, mənim yerlərimi götürür. Dedi, mümkündür. Dedi, Adəmə deyən ki, buranın yolunu tutsun. Onu işə götürməyəcəm. Geçsin hara deyir, desin. Qaynətəm də qaynənəm də deyib ki, cana prezidentə məktub yazacağım, şahat edəcəm sizdən. Dedi ki, get hara deyir, sizdür. Mən heç kimdən qorxmuram. Peşman qayıtdılar, evə gəldilər. Orada Gilan Serimqin rəhbəri, evin müəllim, yaxşı insandır, yaxşı adamdır. Fəhlələrin qayıdına qalır. Orada Həsənov Halidlə Ağazadə Azər müəllim orada baş kəsirlər, zavodda işlərə zülüm verirlər. Bu adamlar məni işə və işə qoymurlar, tapışırıb ki, Emin müəllimə ki, bu adamı işə götürməyə. Orada mənə işimi vururlar bu adamla, Halidlə Azər. Orada sizdən xahiş edirəm, canan prezident, Mehriban xanım, sizdən xahiş edirəm ki, komissiyaya göndərin, araşdırın o zavodu. Orada haqsızlıq başlayıb gedir. Zavodun işləri incidirlər, maaşlarını kəsirlər. Sizdən xahiş edirəm dönə-dönə ki, mənim işimlə işimə bərpa edəsiniz.